Salam, Səs televiziyasında xəbərlərə baxırsınız. Dünyada və ölkəmizdə baş verən xəbərləri diqqətinizə çatdırırıq. Ekrana yaxın əyləşin. Prezident İlham Əliyev Romada İtaliya Nazirlər Şurasının sədri ilə görüşüb. Romanın Kici sarayında Prezident İlham Əliyevin şərəfinə fəxri qaralı dəstəsi düzülmüşdü. İtaliya Nazirlər Şurasının sədri Giorgio Meloni Azərbaycan Prezidenti İlham Əliyevi qarşıladı. Azərbaycan Prezidenti İlham Əliyev və İtaliya Nazirlər Şurasının sədri Giorgio Meloni fəxri qaralı dəstəsinin qarşısından keçdilər. İtaliyanın nümayəndə heyətinin üzvləri Azərbaycan Prezidenti İlham Əliyevə, Azərbaycan nümayəndə heyətinin üzvləri isə İtaliya Nazirlər Şurasının sədrinə təqdim olundu. Sonra dövlətimizin başçısı İlham Əliyev və İtaliya Nazirlər Şurasının sədri Giorgio Meloni birgə foto çəkdirdilər. Əvvəlcə, Prezident İlham Əliyevlə İtaliya Nazirlər Şurasının sədri Giorgio Meloninin təkbətək görüş oldu. Sonra görüş nümayəndə heyətlərinin iştirakı ilə davam etdi. Giorgio Meloni dövlətimizin başçısının İtaliyaya bu səfərinin çox səmərəli olduğunu vurgulayaraq, Prezident İlham Əliyevlə İtaliya-Azərbaycan ikitərəfli münasibətlərinin gündəliyində olan məsələlərə dair ətraflı müzakirələr aparıldığını qeyd etdi, iki ölkə arasında yeni əməkdaşlıq istiqamətlərinin müəyyənləşdirildiyini bildirdi. Bu xüsusda ölkələrimiz arasında ikitərəfli iqtisadi-ticari əlaqələrin, xüsusilə sənaye, energetika sahələrində əməkdaşlığın genişləndirilməsi, humanitar, mədəni istiqamətlərdə əlaqələrin inkişafı barədə ətraflı fikir mübadiləsi aparıldı. Humanitar mədəni əlaqələrin inkişafında ADA Universiteti ilə İtaliya Universitetləri arasında İtaliya-Azərbaycan Universiteti layihəsinin önəmi xüsusi qeyd olundu. Enerji sahəsində ikitərəfli əməkdaşlıqdan məmnunluq ifadə edildi. Bu xüsusda TAP layihəsinin əhəmiyyəti, onun bugün İtaliyanın və Avropa ölkələrinin enerji təhlükəsizliyində roluna toxunuldu. TAP-ın ötürücülük qabiliyyətinin artırılması barədə fikir mübadiləsi aparıldı. İtaliya Nazirlər Şurasının sədri Azərbaycanın Ukraynaya göstərdiyi humanitar yardımlara görə minnətdarlığını bildirdi və bu xüsusda ölkəmizin rolunu qeyd etdi. O, COP29-a dəvətə görə Prezident İlham Əliyevə təşəkkürünü ifadə etdi və bu tədbirdə məmnuniyyətlə iştirak edəcəyini vurguladı. İtaliya Nazirlər Şurasının sədri COP29-un uğurla keçirilməsi üçün ölkəsinin Azərbaycana bütün lazımi dəstəyi göstərməyə hazır olduğunu dedi. Bu xüsusda İtaliyanın iqlim dəyişikliyi üzrə nümayəndəsinin Azərbaycanın COP nümayəndə heyəti ilə yaxından əməkdaşlığı və Azərbaycanın COP prezidentinin G20 çərçivəsində İtaliyada keçirilən ekologiya nazirlərinin toplantısında iştirakı qeyd olundu. Söhbət zamanı
İtaliyanın NSPI şirkəti ilə SOCAR arasında yeni əməkdaşlıq sahələrinin müəyyən olunması məmnunluqla qeyd edildi. Bu şirkətlərin üçüncü ölkələrdə birgə layihələrdə iştirakı məsələsi barədə fikir mübadiləsi aparıldı. Görüşdə Azərbaycanın və İtaliyanın üçüncü ölkələrdə birgə investisiya layihələrində iştirakı məsələsinə toxunuldu. Orta dəhlizin əhəmiyyəti vurğulandı və İtaliya şirkətlərinin də bu dəhlizin imkanlarından istifadə etməsi perspektivləri müzakirə olundu. İtaliya-Azərbaycan İqtisadi Əməkdaşlıq Məsələləri üzrə komissiyanın roluna toxunuldu, gələn il komissiyanın iclasının keçirilməsi razılaşdırıldı. Prezident İlham Əliyev İtaliya Nazirlər Şurasının sədrini Azərbaycana rəsmi səfərə dəvət etdi. Giorgia Meloni dəvəti məmnunluqla qəbul etdi. Daha sonra Azərbaycanla İtaliya arasında imzalanan sənədlərin Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin və İtaliya Respublikası Nazirlər Şurasının sədri Giorgia Meloninin iştirakı ilə mübadiləsi mərasimi oldu. Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyi, Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti və NSPI şirkəti arasında bioyanacaq və bioxammal sahəsində anlaşma memorandumunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və NSPI şirkətinin baş icraçı direktoru Claudio Descalzi mübadilə etdilər. Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti ilə NSPI şirkəti arasında enerji təchizatı təhlükəsizliyi məqsədi ilə hasilat və midstream sahəsində neft-qaz layihələri üzrə əməkdaşlıq haqqında anlaşma memorandumunu Azərbaycan Dövlət Neft Şirkətinin prezidenti Rövşən Nəcəf və NSPI şirkətinin baş icraçı direktoru Claudio Descalzi mübadilə etdilər. Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti ilə NSPI şirkəti arasında enerji keçidi və istixana qazlarının azaldılması sayəsində anlaşma memorandumunu Azərbaycan Dövlət Neft Şirkətinin prezidenti Rövşən Nəcəf və NSPI şirkətinin baş icraçı direktoru Claudio Descalzi mübadilə etdilər. Dövlət yol polisi Ələt-Astara İran yolunda hərəkətin məhdudlaşdırılması ilə bağlı xəbərdarlıq edib. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi Ələt-Astara İranla Dövlət Sərhədi Avtomobil yolunda hərəkətin məhdudlaşdırılacağı ilə bağlı xəbərdarlıq edib. Bakı Dövlət Yol Polisi İdarəsindən APA-ya verilən məlumatda bildirilib ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin məlumatına əsasən Ələt-Astara İranla Dövlət Sərhədi Avtomobil yolunun 11,3-cü kilometrində elektron tərəzi sisteminin quraşdırılması ilə əlaqədar bugündən başlayaraq təqribən 2 ay müddətində nəqliyyat vasitələrinin hərəkəti qismən məhdudlaşdırılacaq. Bakı Dövlət Yol Polisi İdarəsi hərəkətin təşkilində ediləcək dəyişiklikləri nəzərə alaraq sürücülərdən yolun sözü gedən hissəsində daha diqqətli olmağı, müvəqqəti yol nişanlarının tələblərinə qeyri-şərtsiz əməl etməyi, özlərinin, digər hərəkət iştirakçılarının və tikinti briqadalarında çalışanların həyat və sağlamlığı üçün təhlükə yaradan hərəkətlərdən çəkinməyi xahiş edir. Prezident İlham Əliyev İtaliyada Beynəlxalq Çernobil forumunda çıxış edib. Xanımlar və cənablar, ilk olaraq mən təşkilatçılara təşəkkür edirəm. İkinci dəfədir bu tədbirdə iştirak edirəm. Mənim çox xoş təəssüratlarım var bu iştiraklə bağlı. Bizə dəvətə görə bir daha sizə təşəkkür edirəm. Mən buraya dünən Romadan gəlmişəm. Mən Prezident Mattarella ilə də çox məsuldar görüşüm oldu. O bu səhər gözəl nitqlə çıxış etdi və eyni zamanda baş nazir Meloni ilə də məsuldar görüşüm oldu və görüşlər zamanı biz iki tərəfli münasibətlərimizin strateji xarakter olmasını bir daha vurğuladıq. Uzun illərdir ki, Azərbaycan və İtaliya strateji tərəfdaş olaraq fəaliyyət göstərir və müvafiq bəyannamə 10 il bundan qabaq imzalanmışdır, qəbul edilmişdir. Bizim əməkdaşlığımız bütün sahələri əhatə edir. Müntəzəm siyasi təmaslarımız var. 2020-ci ildən bu yana mənim 3-cü səfərimdir. 2018-ci ildə Prezident Mattarella Azərbaycanda səfərdə olmuşdur və bizim yüksək səviyyəli təmaslarımız onu nümayiş etdirir ki, biz çox yaxın tərəfdaşıq. Bizim çox fəal ticarət əməkdaşlığımız var. İtaliya Azərbaycanın dünyada bir nömrəli ticarət tərəfdaşıdır.
Ötən il bizim ticarət dövriyyəmiz 16 milyard ABŞ dollara bərabər olmuşdur və burada artım üçün potensial var, təkcə enerji sektoruna deyil, digər sektorlarda da. Azərbaycan İtaliyanın bir nömrəli neft və iki nömrəli qaz təchizatçısıdır. Bu, bizim əməkdaşlığımızın mühüm sahəsini təşkil edir. Enerji təchizatı bugün onu açıq şəkildə nümayiş etdirir ki, ölkələrin milli təhlükəsizliyi enerji təhlükəsizliyi ilə sıx bərabərdir və 3500 kilometrlik inteqrasiya edilmiş boru kəməri, o ki, hansı ki Azərbaycandan və İtaliyaya uzanır və Cənub Qaz Dəhlizi adlanır, bugün 10 ölkənin enerji təhlükəsizliyini təmin edir. Bugün 10 ölkə Azərbaycan qaz alır və onun bu ölkələrin 7-si Avropa İttifaqının üzvüdür. Bu səbəbdən Avropa Komissiyası Azərbaycanı ümum Avropa qaz təchizatçısı və etibarlı tərəfdaş adlandırır. Dediyim kimi, boru kəməri Azərbaycanda başlayır və İtaliyada sona çatır. Ancaq marşrut boyu müxtəlif interkonnektorlar mövcuddur ki, geniş coğrafiyanı əhatə edir və burada artım üçün böyük potensial var. Hazırda biz danışıqlar mərhələsindəyik ki, növbəti 3 Avropa ölkəsi Azərbaycandan qaz ala bilsin. Təbii ki, enerji və ticarət bizimki tərəfli münasibətlərimizin yalnız bir hissəsidir. Biz fəal şəkildə humanitar sahədə çalışırıq. Artıq Azərbaycanda İtaliya-Azərbaycan Universiteti fəaliyyət göstərir və bu, bizim əməkdaşlığımızın şaxələndirilməsinin bariz nümunəsidir. 5 aparıcı İtaliya Universiteti, Bologna, Turin, Milan Universitetləri və onların Azərbaycanda olan həmkarları, tərəf müqabilləri birgə müəssisə təsis ediblər, birgə təhsil ocağı təsis ediblər ki, və artıq orada təhsil almağa başlayacaq tələbələr Azərbaycan və İtaliya arasında təbii körpü rolunu oynayacaqlar. Onlar İtalyan dilini daha səlis biləcəklər, İtaliyanın tarixi irsini və mədəniyyətini də daha dərindən öyrənəcəklər. Bu giriş sözlərimi bununla o səbəbdən başladım ki, bu onu nümayiş etdirir ki, əlaqələr və münasibətlər qarşılıqlı etimad və hörmət üzərində qurulursa, qarşılıqlı maraqları təmin edirsə, burada mütləq tərəqqi olacaqdır və bu, ölkələr arasında əlaqələrin qurulmasının bir nümunəsi olmalıdır. İki ölkə ki, hansı ki, müxtəlif qitələrdə və bir-birindən olduqca uzaq məsafədə yerləşir. Geosiyasi vəziyyət haqqında danışarkən və Azərbaycanın dəyişən geosiyasi mühitdəki rolu haqqında danışarkən biz onu qeyd etməliyik ki, yalnız Qafqazda deyil, daha geniş coğrafiyada Azərbaycanın ərazi bütövlüyü və suverenliyinin bərpası başlıca faktor olmuşdur. Bu, onu nümayiş etdirdi ki, beynəlxalq hüquq o zaman hakim mövqeydədir ki, burada cəsarət və həqiqi güc var. 30 il ərzində bizim beynəlxalq səviyyədə tanınmış ərazimiz Ermənistan işğal altında olmuşdur. Baxmayaraq ki, beynəlxalq təşkilatların, o cümlədən BMT Təhlükəsizlik Şurasının mütləq icra olunmalı olan 4 qətnaməsinin olmasına baxmayaraq, o qətnamələr ki, bizim ərazilərimizin dərhal boşaldılması təmin edilirdi, bu işğal davam edirdi. ATƏT xüsusi bir qrup təsis etmişdir ki, bu məsələ ilə məşğul olunsun və 28 il ərzində həmin qrup sıfır nəticə hasil etmişdir. Bu, onu nümayiş etdirirdi ki, beynəlxalq hüquq kifayət etmir ki, ədalət və sülh təmin edilsin. Burada
digər faktorlara ehtiyac yaranmışdır və 2020-ci ildə o zaman işğal edilmiş ərazilərimizin böyük bir hissəsi 44 günlük vətən müharibəsi zamanı azad edildi, lakin bu məsələ bununla bitmədi, çünki separatçılar Azərbaycanın suverenliyinə xələl gətirməyə davam edirdilər və ötən ilin sentyabrında bu məsələdə nöqtə qoyuldu. Azərbaycanın ərazi bütövlüyü və suverenliyi tam şəkildə bərpa edildi və müdaqişə sona çatdı və bu belə də olmalı idi. Bu bir çox digər ölkələr üçün də yaxşı nümunədir ki, o ölkələr ki, bu gün də öz suverenliyini və ərazi bütövlüyünü təmin etməkdə hələ də uğursuzdur. Bizim nümunə onu göstərdi ki, Azərbaycan onu nümayiş etdirdi ki, beynəlxalq hüquq cəmiyyətin səfərbər olması və siyasi iradə, o cümlədən ölkənin fiziki cəhətdən güclü olması geosiyasi dəyişikliklərlə nəticələn bilər və Sovet İttifaqının süqutundan sonra ilk dəfədir ki, biz Cənubi Qafqazda sülhə nail ola bilərik və bugün Azərbaycan və Ermənistan arasında sülh istiqamətində aparılan danışıqlarda görürük ki, bu mümkündür. Biz danışıqları fəal şəkildə həyata keçiririk. Sülh müqaviləsinin təqribən 80% mətn artıq razılaşdırılıb. Biz artıq sərhədin delimitasiyasına prosesində, hətta demarkasiyasına nail olmuşuq. Bəli, bu kiçik bir addımdır. 13 kilometrlik bir hissə demarkasiya edilibdir bizim 1000 kilometrlik təbii ki, sərhədimiz var Ermənistanla, ancaq bu düzgün istiqamətində atılmış addımdır və biz ümid edirik ki, sülh danışıqlarla bağlı Azərbaycanın irəli sürdüyü bu təşəbbüs sülh sazişinin imzalanması ilə nəticələnəcək və bu təkcə Cənubi Qafqaz üçün deyil, dünyanın müxtəlif regionları üçün mühüm hadisə olacaqdır. Bu nümunə olacaqdır ki, 30 il ərzində münaqişə içərisində olan ölkə ölkələr. Burada təbii ki, Azərbaycan ərazisinin 20%-nin tamamilə dağıdılması ilə nəticələnmişdir bu münaqişə. Ancaq bu sülhlə nəticələnməsinin bir yaxşı bir nümunəsi olar. Sonuncu bir məqamı giriş sözümdə sonuncu məqamımı qeyd etmək istərdim. 2 aydan sonra biz dünyada ən mühüm iqlim konferansına COP29-a ev sahibliyi edəcəyik. Ötən ilin dekabr ayında bu qərar verilibdir. Bizim bir ildən az vaxtımız var idi hazırlıq üçün. Əsas məsələ burada 200-ə yaxın ölkənin yekdillik qərarı idi və biz bunu Azərbaycana olan ehtiramın bir nümunəsi kimi görürük. Bizim regionda ilk dəfə olacaq COP keçiriləcəkdir. Biz bu sahədə fəal şəkildə çalışırıq ki, müxtəlif aktorlar arasında, qlobal arenada olan aktorlar arasında körpülər qura bilək. Bildiyiniz kimi, iqlim mövzusu olduqca ayırıcı bir mövzudur. Xalqları və dövlətləri parçalayır bir növ. Çünki müxtəlif qarşılıqlı ittihamlar var. Kim daha çox iqlimi çirkləndirir, kim daha çox maliyyə töhfəsi verməlidir və s. Bizim üçün global arenada bu sahədə global cənub və global şimal arasında körpülərin qurulması mümkündür. Bunu da vurğulamaq istərdim ki, bir çox Avropa ölkəsi ilə fəal əməkdaşlıq çərçivəsində yeri gəlmişkən Avropa İttifaqı ilə Avropa İttifaqının 10 üzvü Azərbaycanın strateji tərəfdaşıdır. Qoşulmama hərəkatındakı 4 il ərzində bizim sədrliyimiz həmin hərəkat 120 ölkəni bir araya gətirir. Biz elə bir ölkə kimi çıxış edirik ki, yaxşı nəticələr verə bilərik. Bu giriş çıxışımda bunları qeyd etmək istəyirəm və bir daha bu imkana, fürsətə görə təşəkkür edirəm. Zelenski Amerika Birləşmiş Ştatlarının Almaniyadakı Remştein aviabazasına səfər edib.
Rusiya ekipajları ilə Kurskda Ukrayna mövqelərinə ağır zərbələr endirib. Bu ərazilər Azərbaycana qaytarılacaq, hazırlıq gedir. Reportajımız var, izləyək. Hazırda anklavların Sədərəyin Kərki kəndi və Qazağın Sofulu, Bərxudarlı və Yuxarı Əskibara kəndlərinin qaytarılmasına hazırlıq aparılır. Axara Spublika Aza istinadən xəbər verir ki, bu barədə Ermənistanda Henaket Analitik Mərkəzinin rəhbəri hərbi ekspert Vitali Mangasaryan deyib. Vitali Mangasaryan qeyd edib ki, 4 kəndin Azərbaycana təhvil verilməsi tezliklə baş tutacaq. O iddia edir ki, Azərbaycanın əsas məqsədlərindən biri də Ermənistan ordusunun silahsızlaşdırılmasıdır. Bunu Qarabağda hərbi birlikləri məhv etməklə həyata keçirdilər. Söhbət separatçıların terrorçu dəstələrindən gedir. İndi növbə Ermənistan ordusundadır və görünür buna da nail olacaqlar deyə erməni ekspert deyib. Telegramın qurucusu saxlanılması ilə bağlı ilk dəfə açıqlama verib. Telegram Messenger-ının baş direktoru Pavel Durov Fransada saxlanılması ilə bağlı ilk dəfə açıqlama verib. Bu barədə Messenger-ın qurucusu özünün Telegram kanalında vəziyyəti şərh edib. O, Parisə gəldikdən sonra 4 gün ərzində polis tərəfindən dindirildiyini söyləyib. Durov bir neçə məqamı qeyd eləyərək, bu cür iddiaların onu təəccübləndirdiyini bildirib. Onun sözlərinə görə Telegramın Avropa Birliyində bu regiondan gələn sorğuları qəbul edən və cavablandıran rəsmi nümayəndəsi var. Nümayəndənin əlaqə məlumatları hüquq-mühafizə orqanları ilə qarşılıqlı əlaqə haqqında məlumat axtaran hər kəs üçün asanlıqla əldə edilə bilər. İkincisi, Fransa hakimiyyəti ölkənin Dubaydakı konsulluğuna tez-tez baş çəkdiyini və hətta onlarla Fransada terrorizmlə mübarizə üçün qaynar xətt yaratmağa kömək etdiyini nəzərə alaraq birbaşa ona müraciət edə bilərdi. Üçüncü məqam internet xidmətləri ilə işləmə praktikası ilə bağlı idi. Durov vurğulayıb ki, əgər ölkə onlayn xidmətin işindən razı deyilsə, daha adi üsul ona qarşı iddia qaldırmaqdır. Durov məxfilik və təhlükəsizlik arasında tarazlığa nail olmağın çətin olduğunu etiraf edib. Qeyd eləyib ki, məlumatların qorunması hüquq-mühafizə orqanlarının tələbləri ilə razılaşdırılmalı, həmçinin yeri və Avropa qanunları nəzərə alınmalıdır. Bəzən biz məxfilik və təhlükəsizlik arasında düzgün balans məsələsində ölkənin tənzimləyicisi ilə razılaşa bilmirik. Belə olan halda biz o ölkəni tərk etməyə hazırıq. Bunu dəfələrlə etmişik. Rusiya bizdən nəzarəti təmin etmək üçün şifrələmə açarlarını təhvil verməyimizi tələb etdikdə, biz bundan imtina etdik və Telegram Rusiyada qadağan edildi. İran bizdən dinc nümayişçilərin kanallarını bağlamağı tələb etdikdə, biz bundan imtina etdik və Telegram İranda da qadağan olundu. Prinsiplərimizə uyğun gəlməyən bazarları tərk etməyə hazırıq, çünki bunu pul üçün etmirik. Biz insanların əsas hüquqlarını, xüsusən də bu hüquqların pozulduğu yerlərdə müdafiə etməyə çalışırıq, deyə Pavel Durov bildirib. Həftə sonu Bakıda 29, bölgələrdə isə 33 dərəcə isti olacaq. Bəzi yerlərdə yağış və duman olacağı ehtimal olunur. Sentyabrın 7-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən APA-ya verilən xəbərə görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-22 dərəcə, gündüz 25-29 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər bəzi dağlıq və dağətəyi rayonlarda arabir yağış yağacaq.
olacağı, şimşek çağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dol düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi yerlərdə ara bir duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 18-23 dərəcə isti, gündüz 28-33 dərəcə isti, dağlarda gecə 9-14 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq. Səs TV komandasının bugünə çatdıracaqları bu qədər. Sizinlə efirdə mən Aysel Rafət qızı idi. Hələlik.